Mən dünyaya göz açdığım ildə konflikt artıq baş qaldırırdı. Mənim ermənilərə münasibətim, necə deyirlər, uşaqlıqdan formalaşıb. Uşaqlıqdan televizor vasitəsilə Qarabağ müharibəsində gördüyüm dəhşətlərlə böyümüşəm. Bütün bunlar mənim yaddaşımda əkki olunurdu və ermənilərə qarşı bir rəy formalaşdırdı. Təbii ki, bu neqativ idi. Və nəticədə də ermənilərə qarşı bir içdən nifrət əmələ gəlmişdi. Bir dəfə biz dostlarımla internet klubda olanda dostlarım mənə bir erməni ilə döyüşmək təklif etdilər. Təbii ki, mən əvvəlcə çox təəccübləndim, lakin sonra anladım ki, hər şey virtual olaraq baş verəcək. Və dostlarım məni oyuna saldı, mən döyüşdüm və məğlub oldum. Oyun məndə çox böyük təəssürat oyatdı. Və mən dostlarımdan xahiş elədim ki, mənim üçün şəxsi oyunçu yaratsınlar və mən özüm şəxsən oyuna girim, erməniləri bir-bir tapım, onları döyüşə dəvət edim və qalib gəlim. Bu ermənilərə qalib gəlmək istəyi məni tək buraxmırdı. Və dostlarım xahişimi nəzərə aldı, mənim üçün oyunçu yaratdı və mən bu oyunçunun vasitəsilə ermənilərlə döyüşürdüm və bacardığım qədər qalib gəlməyə çalışırdım. Əks tərəf, yəni ermənilər də buna çox can atırdı. Hər şey virtual olaraq baş versə belə. Artıq hər gün oyuna girirdim. Xüsusi olaraq azərbaycanlılara, ermənilərə qarşı vuruşduğu oyunlarda iştirak etməyə can atırdım. Və buna görə də oyunçumu gücləndirməli idim. Azərbaycanlıların ermənilərə qarşı vuruşduğu oyunlar qruplar şəklində baş verirdi. Oyun da buna imkan verirdi ki, oyunçular öz ölkəsini təmsil edərək qruplar formalaşdırsınlar və bir-biri ilə döyüşsünlər. Mən hər zaman Azərbaycan tərəfindən girirdim və erməniləri məğlub eləməyə çalışırdım. Görəndə ki, biz məğlub edirik, digər azərbaycanlıları köməyə çağırırdıq. Ermənilər də həmçinin və beləliklə bir oyun 2-3 gün davam edə bilərdi. Sanki mənim üçün qıraqdan bu oyunu izləmək öz bir həzz verirdi. Bütün günüm internet klublarda keçməsin deyə mən qərar verdim ki, evə bir kompüter alım. Kompüter aldıqdan sonra isə mən oyuna daha da bağlandım və oyuna küllü miqdarda pul qoymağa başladım. Bütün vaxtımı oyuna sərf edirdim ki, oyunçumun statusu qalxsın və mən daha da güclənim və daha çox erməniyə qalib gəlim və beləliklə oyun vasitəsilə Azərbaycanı qalib edim. Oynadığım zaman oyunçum güclü olsa belə biz hər zaman qalib gələmirdik. Çünki komandamızda zəif oyunçular da olurdu. Və mən bundan da bir çıxış yolu tapmaq üçün özümüzün şəxsi bir klanını yaratma fikrinə gəldim. Və uşaqlarla məsləhətləşdim. Biz çoxlu pul yığdıq və çox güclü bir klan yaratdıq. Klanda isə bizim öz aramızda tank adlandırdığımız çox güclü uşaqlar iştirak edirdi. Və bizim klan o qədər güclənmişdi ki, hətta ermənilər özləri belə bəzən bizdən döyüşməkdən boyun qaçırırdılar. Və bu minvalla mən yatırdım, dururdum, oynayırdım və oynayırdım. Bütün bu hadisələr o günə qədər davam elədi ki, mən bir gün aydınlaşdırdım ki, oyunçum oğurlanıb. Özdə kim tərəfindən? Məhz erməni bir oyunçu tərəfindən oyunçum oğurlanıb. Panikaya qapıldım, nə edəcəyimi bilmirdim. Tezliklə oyunun müdiriyyətinə xəbər verdim. Müdiriyyət də çıxış yolu olaraq mənim oyunçunu oğrayan erməninin də oyunçusunu və mənim öz şəxsi və
mənim çox dəyər verdiyim, illərlə gücləndiyim oyunçunu da bağladı. Və beləliklə mən oyuna son qoydum. Çünki artıq təzdən başlamağın heç bir mənası yox idi. Oyunçumu itirdikdən sonra sanki həyatımda bir boşluq yaranmışdı. Bir anlığa fikirləşdim ki, sən demə mən həyatda yalnız bu oyunu oynamaq üçün lazımammış. Vaxt keçdikcə fikirlərimi götür-qoy eləməyə başladım. Və fikirləşdim ki, bu oyunu, yəni müharibəni oynadığım zaman mən nə qədər pul xərclədim, nə qədər dəyərli vaxtımı sərf elədim, dostlarımı, sevdiyim insanı itirdim və nəticədə nə? Heç nə qalmadı mənə. Oyunda yaşadığım itkiləri fikirləşdiyim zaman Qarabağ müharibəsi haqqında fikirləşməyə bilməzdim. Necə ki mən yaxınlarımı, sevdiyimi, pulumu və vaxtımı itirirəm, eləcə də iki böyük dövlət müharibədə döyüşdüyü zaman neçə günahsız insanın qanı axır, nə qədər pullar sərf olunur, nə qədər obyekt dağıdılır və nəticədə isə heç kəs bundan xeyir götürmür. Yalnız ziyan və ziyan. Və mən özüm üçün belə dəyərli bir fikir aydınlaşdırdım ki, müharibə itkilərdən başqa heç nəyə yol açmır.